Və biz istəmirik vətənimiz məscid sökən bir vətən kimi olsun. Qardaşlar, bu məscid bizim halalımızdır. Bütün namusumuzu əlimizdən aldı. Kişilərin də kimlikləri bastırılır. Hansı bir rüşvətxor, da ki, məktəbdə bir rüşvət alan müəllim, ya həkim, gedir Kərbəlaya, həccə. O nə dəyişir? Nə dəyişir onda? Mənə baxın. Ərbəyinə gedənlərin içində sizin dediyiniz insanların faizi hansısa bir 1% da 2%-dir. Xoş gördük sizi, İlqar bəy. Sağ olun, çox sağ olun. Gəlin söhbətimizə sizin elə təşkilat fəaliyyətinizlə başlayaq. Dini etiqad və vicdan azadlığı müdafiə mərkəzinin rəhbəri kimi istərdik ki, ölkədəki dini durumu bir dəyərləndirəsiniz. Yəni, bu sahədə rəsmilər daim bildirirlər ki, bəyan edirlər ki, ölkədə dini sabitlik hökm sürür, ciddi problemlər yoxdur, olanlar da aradan qaldırılır. Sizin mövqeyiniz, sizin yanaşmanız nədir? Düşünürəm ki, ümumiyyətlə, hüquq və azadlıqlar əlahiddə dəyərləndirməsi mümkün deyil. Ölkədəki ümumiyyətlə demokratik potensialın vəziyyəti, hüquq və azadlıqların ümumi vəziyyəti necədirsə, dini cəmiyyədə də hüquq və azadlıqların vəziyyəti o cürdür, dini etiqad və vicdan azadlıqlarında vəziyyəti o cürdür. Yəni, təhsilin vəziyyəti necədirsə, səhiyyənin vəziyyəti necədirsə, medianın vəziyyəti necədirsə, iqtisadi hüquq və azadlıqların vəziyyəti necədirsə, məhkəmələrin vəziyyəti necədirsə, din etiqad və vicdan azadlığında vəziyyəti o cürdür. Yəni, onların vəziyyəti necədir? Onların vəziyyəti təbii ki, kritikdir və böhranlıdır. Bu mənada biz deyə bilərik ki, təəssüflər olsun, çünki hüquq və azadlıqlar insan ləyaqətinə qayıdır. Hələlik bizim toplumda, Azərbaycan toplumunda insan ləyaqətini qoruyaraq və hüquq və azadlıqları realizə eləmək üçün yetərli demokratik potensial limiti yetərincə deyil. Yəni, biz hətta deyə bilərik ki, son illərdə bu sahədə daha da minimallaşma gedib. Yəni, biz müqayisə eləsək deyə bilərik ki, 2000-lərin əvvəllərində bu limit daha artıq idi və çox-çox təəssüflər olsun ki, insan ləyaqətinin özünü ifadə eləmə baxımından imkan, fürsət və üfüqləri bu illərdə daha da gerilib. Bu, dini etiqad və vicdan azadlığı sahəsinə də bunu aid eləmək olar. Sözsüz ki, necə səhiyyədə klinikalar artıb, necə təhsildə, biz baxsaq, məktəblərdə təmir və s. yaxşılaşıb, necə mediada çoxlu media qurumları və s. artıb. Amma bu, media azadlığının ya təhsil keyfiyyətinin, ya səhiyyənin inkişafı demək deyil ki, o cür də biz dini etiqad və vicdan azadlığı ilə bağlı deyə bilərik ki, insanların həqiqi mənada özünün dini duyğularının tam realizə eləməsi üçün ideal vəziyyətdən hələ ki, çox uzaqdır. Niyə belə? Yəni, ən qabarıq problem nədir din sahəsində? Bu, dini azadlıqların verilməməsi? Bütün problem burada qayıdır buna insan ləyaqəti mövzusuna. Baxın, bunlar hamısı oradan yaranan, əslində çıxan nəticələrdir. Yəni, istər vicdan azadlığı, dini etiqad azadlığı, istər təhsil, istər səhiyyə, istər iqtisadi azadlıqlar, istər sərbəst toplaşma, bütün azadlıqlar. Azərbaycan toplumunun köklü problemi insan ləyaqətinin özünü ifadə eləmə problemidir. Yəni, bu ki, mövcuddur, bu bütün sahələrdə özünü göstərməkdədir və biz bunu vicdan azadlığının, dini etiqada özünü ifadənin bir tərkibi kimi dəyərləndirsək, hər şey aydın olur. Yəni, bir insan rahatca özünü başqa sahələrdə ifadə eləməkdə məhdudiyyətləri olduğu kimi, yəni, dini etiqad sahəsində də bu məhdudiyyətlər mövcuddur. Misal üçün, mən nümunə olaraq deyə bilərəm ki, tutaq ki, bir müəllimdir, ya tutaq ki, bir müəllimədir
Bu gəlir, qəşəng keçir bütün imtahanların hamısını filanını. Yekun anda rəsmi bir təhsil müəssisəsinə işə düzələrkən, bunun tutaq ki, başörtülü olduğu görsənən zaman bütün münasibət kökündən değişir. Bu problem sanki geridə qalmış. Yox, şagirdlərlə bağlı demək olar ki, əksər hallarda bu geridə qalıb. Yaxud öncədən yəni universitetlərdə yaxud məktəblərdə rəsmi dövlət strukturlarından gedir də. İşləyənlərin elə bir problemi yoxdur. Amma elə bilin ki, maksimum bunun bir növ qarşısı alınmaq gedir. Yəni ən azı yəni digərləri ilə eyni baxım eyni yanaşma yoxdur, diskriminativ yanaşma var. Ona görə bugün əksər müəllimlər, müəllimələr daha çox özəl təhsil müəssisələrinə tərəf yönəlirlər və son illərdə onu göstərir ki, təhsil nəticələrinə görə yetərincə inanclı insanların çox yüksək nəticələri ortadadır və o mif aradan gedir. Məscidlər, dini icmaların durumu necədir? Bu sahədə problemlər. Mən, məsələn, bir neçə il əvvələ kimi bəzi məscidlərin fəaliyyətinə qadağalar qoyulurdu, yəni sıxışdırılırdı, ən azından onlar iddia edirdi, diskriminasiya olduğunu deyirdilər. Qalır mı bu problemlər? Azərbaycanda bir neçə etapda bir islamofobik dalğalar olub və bu bütün dünyada bir trend idi islamofobiya. Azərbaycana da bu sirayət eləmişdi və belə düşünürdü ki, bu insanların özünü inancla bağlı realizəsinin biraz yəqin qabağını ala bilər. Belə bir yanlış təsəvvür var idi. Amma əks effekt verdi. Yəni insanlar daha da çox inancına, dininə, özünü ifadəyə bu sahədə daha da böyük şövqlə artdı. Bu dönəmdə çox pis bir tendensiya yaradılmışdı. Yəni hər gələn yeni məmur özünü ifadə eləmək üçün, özünü hansısa formada göstərmək üçün bir nələrsə axtarıb tapırdı. Məsələn, hicabla bağlı bu orta məktəblərdə ya ali təhsil müəssisələrində bir dönəm buydu. Başqa bir mərhələdə məscidlərin sökülməsi bir nümunələri oldu, bir neçə məscidin sökülməsi nümunələri oldu. Amma hansısa etapda bunun zərərləri, bunun özü özlüyündə narazılıqların nə qədər ortalığa çıxması, yəni bir rasional müstəvidə bu anlanılması bir növ başa düşüldü. Və mən xatırlayıram ki, hicabla bağlı çox böyük bir inanc mühitində və ümumiyyətlə ölkədə vətəndaş cəmiyyətinin də böyük dəstəyi ilə bir bunu bir etiraz bir situasiyası var idi. Şükür o müqayisədə o həddə müəyyən həllini tapdı. Amma yenə də orada da problemlər var. Məsəl üçün şəxsiyyət vəsiqəsində ya pasportlarda bu gün də bu mövzu qalmaqdadır. Yəni, amma verilmir. Halbuki dünyanın bir çox yerlərində tam normaldır, tam bu şəxsiyyətin identifikasiyası baxımından heç bir problem yaradılmır. Xüsusən biometrik formata keçildikdən sonra sənədlərin ümumiyyətlə bu mövzuda heç bu problemin, bu mövzunun qalması özü təəccüblüdür. Yəni ki, bu zamanla bu bir atavizmdir. Bu qadağa da yığışılacaq. Bu dünyada da bu nadir bir halda əslində. Və bu situasiyaların birində də məscidlərin özü ilə bağlı bir belə yanaşma. Yəni bir hansısa sənəd problemi varsa sökmək. Sonra elə bil bu tendensiya dayandırıldı və başqa həll yolları, necə etmək ki, başqa çıxış yolları axtarılma. Bu müsbət, özü özünə müsbət bir haldır. Yəni məscid sökülən bir toplumun gələcəyi yoxdur. Və düşünürəm, bu özü-özündə müsbət bir tendensiyadır ki, ən azı bu həddə o vaxt bir status paylaşmışıq, sonda məscidlər sökülür. Yəni, belə bir status paylaşmışıq. Yəni, gör toplum nə qədər tənəzzülləməlidir ki, məscidlər sökülsün. Yəni, və Sovet dövründə də belə bir mənfi bir ənənələr də olub. Və biz istəmirik vətənimiz məscid sökən bir vətən kimi olsun. Məscid tikən bir vətənə çevrilsin. Yəni, onların bəzisi qanunsuz tikilmişdi, hər halda belə bəyanat verirlər. Ümumilikdə həmin o ifadələr... Bəzilərinin vaxtı keçmişdi. O vaxtda biz müzakirələr vaxtı, debatlar vaxtı deyirdik ki, ona oxşayır ki, hansısa kənddə bir uşaq dünyaya gəlir, bunun metrikasını almağını və s. yubadılır. Deyirlər, uşaq üçün metrikası yoxdur, biz uşağı nə edək?
öldürək. Bu çox absurd yanaşmadır. Metrikası yoxdur, metrika verilsin. Sənədi yoxdur, sənəd verilsin. Yəni, bir ucqar kənddir, sənədləşmə ilə bağlı. Yəni, belə fikirləşək ki, hərə də bir məscid diksə, öz bildiyi kimi bir dini icma qursa, bu da öz başınalığı. Yox, bizim bütün bu hallarda ki, harada ki, məscid tikilmişdir, bunlar hamısı zamanında, vaxtında, məsələn, Fatimiyyə Zəhra məscidinin özü elə yeni günəşlidir. Kifayət qədər əsası, sənədi, yəni... Amma bu gün də onun fəaliyyəti müəmmalıdır, yəni, sanki problem olaraq qalır, dondur. Amma faktiki fəaliyyətləri davam edilir. Bu, obur istiqamətdə də hələ ki, yəni, bir aydın bir situasiya yoxdur. Mən elə gəlir ki, yəni, o əvvəlki negativ yanaşım kimi deyil. Ən azı indi bir müzakirə predmeti var ki, necə edək mövzusu var. Bəzən də o məscidlər kənardan başqa dövlətlər, başqa qüvvələr tərəfindən idarə olunur deyə o qorxular var idi. O qorxular sizcə keçdi mi, yoxsa qalır mı o problem olaraq? Ümumilikdə bu artıq yəni, bir demagojudur da, yəni, bir demagojudur və bu yəni, bu gün ciddi bir mövzu deyil. Yəni, artıq insanlar ölkədə o qədər inanclı artıb ki, Yəni, bu az olduğu sayda marjinal halda demək olur ki, bunlar bir filan. Azərbaycan insanının böyük bir intibahı yaşandı 80-lərin sonundan bugünə qədər. Böyük bir intibahı yaşandı. Məsələn, təsəvvürə götürün ki, ildə 25-30 min insan Ərbəyin ziyarətinə gedir. Özü, öz könlüyülə, öz istəyilə. Bu insanın intibahıdırmı? Yəni... Mən düşünürəm ki, necə ana dilimizlə bağlı bir... bəlli bir intibah yaşandı. Bundan daha da yaxşı yaşana bilər. İnsana, İlqar bəy, gəlin görək, onu mənə baxımdan inkişaf elətdirirmi? Onu, deyək ki, məsələn, hansısa bir rüşvətxor, da ki, məktəbdə bir rüşvət alan müəllim, ya həkim, gedir Kərbəlaya, həccə. Düşünmürəm, Ərbəyinə gedir. Nə dəyişir? Nə dəyişir onda? Düşünmürəm, Ərbəyinə gedənlərin içində sizin dediyiniz insanların faizi hansısa bir 1%-də, 2%-də çatmış olar. Çünki Ərbəyin kifayət qədər komfort zonasından insanı çıxardan bir mənəvi ziyarət. 3 gün bir məsafəni ayaqla qət etməlisən. Necəf ilə Şərəfdən Kərbalaya qədər. Yəni, bu bir növ əslində xalq, yəni insan, adi insanların can attığı bir mənəvi ziyarətdir. Bunun mali tərəfi də çox Yəni, normaldır, yəni insanlar həcdən fərqli olaraq burada bütün insanlar, bütün təbəqələr gəlir və çox az bir hərclə insanlar mənəvi bir ziyarətlərini həyata keçirir. Ona görə də Ərbəyin ziyarətinə bunu aid eləmək yəni ki, olmaz, amma sizin sualınızı mən həclə bağlı, misal üçün, ünvanlaya bilərəm. Həc ziyarətidir, kimlərsə ekskursiyaya gedir, kimlərsə gerçəkdən Allah qatında mənəvi, ibadi vəzifələrini yerinə yetirmək istəyir. Bu da Allah qatında hər kəsin də dəyərləndirməsi olur və qiymətləndirməsi olur. Siz həm də hüquq müdafiəçisisiniz. Bəli. Demək, bir neçə il öncə, 2015-ci ildə Nardaranda hadisələr oldu. Siz onları müdafiə elədinizmi? Biz 2015-ci ildə Nardaran hadisəsindən sonra ölkədə ictimai rəydə əgər barmaq sayılası buna bir bununla bağlı yəni bəyanatlar, müraciətlər oldusa, biri də devamın rəsmi bəyanatı oldu və bu mövzuda yəni ictimai rəyi izləyən insanlar üçün sizcə bu yetərlidir mi? Yəni kifayət edir mi? Biz faktiki olaraq elə bir dövrdə, elə bir vəziyyətdə yaşayırıq ki, təəssüflər olsun ki, hətta bu həddə bu günləri müstəqil olaraq rəy bildirməyin özü bizim üçün adi, normal bir insani, mənəvi vəzifədir. Amma toplumda o qədər azdır belə bir nümunələr ki, bu hətta bir əlahiddə böyük bir iş kimi də dəyərləndirir. Biz ümumilikdə, ölkədə siyasi məhbuslar, vicdan məhbusları ümumilikdə fərq qoymadan Seymur Həzidən tutmuş,
İlqar Məmmədov həbsdə olan zaman onunla bağlı tutmuş. Mən bir-bir adlar hamısını sadaladıqca çox çəkir. Yəni istəyirəm deyim biz bu mövzularda biz dini kəsimlə də bağlı da bütün mövzulardakı insanlar istəyir siyasi məhbus. Biz bunları zaten ayırmırıq. Bunların hamısını hesab edirik ki, dini etiqad və vicdan azadlığı ilə bağlı hüquqları pozulan insanlarda bu və digər hadisələr baxdı hüquqları pozulan insanlarda biz ümumi olaraq siyasi məhbus və vicdan məhbusu kimi dəyərləndiririk. Və onların siyahlarının da əmələ gəlməsində bizdən də bəzən rəy alırlar, bizdən də bəzən sorğu edirlər. Amma inanırsınız mı? Nardaran hadisələri? Mən Nardaran hadisələri ilə bağlı 2015-ci ildə bir bəyanatımız var. O bəyanatın bu illər ərzində də o bəyanatdakı suallarımız qüvvədədir, yerindədir. Hansıdır? Gəlin xatırlayaq o sualları. Yaxşı olardı ki, bəyanat yanımızda olardı. Amma mən düşünürəm ki, o cür bir əlahiddə bir əməliyyatın keçirilməsi üçün orada suallar qoyulur ki, nə ehtiyaclar var idi? Nə ehtiyaclar var idi? Və düşünürəm ki, biz ölkədə baş verən proseslərin də Nardaranda olanlarında məsələsini, ya digər yerdə olanlar bir-birindən ayırmamalıyıq. Biz də ölkədə baş verən hadisələr vaxtı, bunu rəhməzən biz bu günlərdə Əli Kərimli ilə bağlı, AXCB sədri Əli Kərimli ilə bağlı bu gəncə situasiyasına bağlı üzrünən qısa öz münasibətimizi bildiririk. Yəni, yaxud Tofiq Yaqublu ilə bağlı indi informasiyalar var ki, bu hadisələr baş verib, kifayət qədər mövzu ilə bağlı yəni, narahatlığımız var. Yəni, istəyirəm deyəm ki, İstəyir Gəncə hadisələri, istəyir Nardaran hadisələri, istəyir digər hadisələr. Bütün bu məsələlərdə biz öz münasibətimizi bildiririk. Bəzən insanlar üçün gəlirəm. Quş xatirinə deyirlər ki, bir işarə qoyma xatirinə olur belə bir şey, yoxsa? Yox, yəni bu ölkədə elə situasiyadır ki, nəyəsə xatir, nəsə eləməyə heç ehtiyac yoxdur. Ümumiyyətlə ehtiyac yoxdur. Biz Nardaran hadisəsi ilə bağlı vaxtı bəyanatımızı verdiyimiz zaman bütün insanlar, tanıdığımız insanlar və ümumilikdə, ictimai mühitin özündə də hamı başa düşürdü ki, bu yetərincə çətin bir dönəmdə bildirilən münasibətlərdir. Hamı başa düşürdü ki, həmən dönəmdə əgər kimlərsə bəyanat verirsə, açıqlamalar verirsə, üstündən bəlli bir müddət keçəndən sonra o biraz rahatlanır. Amma hadisə olub, hadisə olan günün üzərində gedən bir neçə gündə o münasibət bildirməkdən gedir. O zaman isti-isti hadisəyə münasibəti bildirmə, biz o dövrdə də malik imkanlar, malik olduğumuz məlumatlar və informasiya çərçivəsində məsuliyyətimizi dərk edərək münasibət bildirmişik. Mümkündür ki, bu kimlər sünçsə əlahiddə böyük bir hadisə kimi görsənsin, kimlər üçünsə bu ola bilər, çox az görsəniz, bu bizim davranışımızı, bu bizim hərəkətimizi müəyyənləşdirmir. Bizim özümüzün qəbul etdiyimiz dəyərlər sistemi və prioritetlərimizə görə davranırıq və mən hesab edirəm ki, konkret olaraq Nardaran hadisəsində biz imkanlarımızdan artıq davrandıq və belə demək olarsa, yəni ölkə toplumunun mövcud vəziyyətinin imkanlarından daha artıq həm münasibət bildirdik, həm müdafiə proseslərində olduq. Amma mən düşünürəm, bizim bugünkü müsahibəmiz sırf bu mövzudalı. Gəncə hadisələri ilə də bağlı Sevinç Telman qızı ilə bizim yeni Müsavat TV-də bir saatlik canlı efirdə isti-isti, o zaman iki helə veriliş oldu. Bir İlham İsmail'ın la oldu, bir də bizimlə oldu. İsti-isti ilk anlarda, ilk günlərdə yəni bu baş verdi və bir saat ərzində biz özümüz... Mən bu hadisələrlə bağlı mətbuatda yetərincə bildirmişəm. İndi bugün o mövzulara yenidən bir keçid edib qayıtmağı bir zərurət görmürəm. Yəni hadisənin baş verən anında isti-isti, hələlik ictimai rəydə bununla bağlı böyük bir ehtiyatlıq olan vaxtı biz münasibətimizi bir saat canlı efirdə bildirmişik. O
insanlar hələ də çoxları məhkəmədə iştirak məhkəməsi bitməyib, çoxları haqlarının pozulduğunu bildirir. Yəni məsələ bitməyib. Çıxdıq, bəyanatımızı verdik. Bununla məsələ bitirmi hüquq müdafiəçisi üçün? Mən sözüm bu anlamında. Yəni bir praktik hüquq müdafiəsi ilə məşğul deyiləm. Siz yəni mən insan haqları müdafiəsi sahəsinə 2000-ci gəlib çatıram ora. Gəlsin sözə. 2000-ci ildə ölkədə bununla bağlı bizim gördük böyük bir etinasızlıq var dini cəmiyyədə baş verən hüquq və azadlıqlarla bağlı məcbur olaraq prosesə daxil olduq. Məcbur olaraq daxil olduq və onunla da bu yana davam mövzulara, proseslərə, baş verənlərə gündəlik saat-basaat münasibət heç vaxt bildirməyib və məşğul olmayıb. Nə bunun üçün də zamanı var, nə bunun üçün də fürsətimiz var. Çünki bu könüllülük üzərində gəlib çatıram cazibə. Biz həmişə baş verənlərə konseptual yanaşmamız olub. Və dünyada da insan haqları müdafiəsi ilə məşğul olan qurumların da tipləri fərqlidir. Elə qurumlar var ki, bunlar daha çox vəkillik institutuna yaxın bir qurumlardır. Onlar saat-basaat, günbə-gün monitoring aparma və s. işlərinin adı budur. Biz heç zaman bu iddiada olmamışıq. Biz konseptual münasibətlərimizi hər zaman baş verənlərə bildirmişik. Azərbaycanda son illərdə baş verənlərin fonunda da bu mövqeylərimizi, bu konseptual baxışımızı da bütün məsələlərə istisnasız həmişə qoymuşuq. Yüqar bəy, gəlin qadına münasibətdən danışaq İslamda. Qadına münasibət necədir? Məsələn, Sərdar Cəlaloğlu bu günlərdə o Demokrat Partiyasının sədri Azadlıq Radiosuna bir müsahibə verdi və orada bir bəzi fikirlər səsləndirdi. Dedi ki, qadınla kişi bərabər deyil. Dedi ki, boşanmış qadınla evlənmək, ailə qurmaq zinadır. Belə bir şeylər var? Tanış deyiləm. Mən tanış deyiləm. Yox, üzr istəyirəm. Mən tanış deyiləm. Sərdar bəyin çıxışına geniş baxmamışam. Tam baxmamışam. Ona görə də Sayın Sərdar Cəlaloğlunun çıxışını təhlili üzərində bu haqda danışmaq istəmirəm. Amma mövzu ilə bağlı sizin hansı sualınız olsa deyə bilər İslamda qadına münasibət mövzusudur. Biz belə deyək. Yox, mən sadəcə bir din adamı kimi, Quranı oxumuş adam kimi sizdən soruşmaq istəyirəm. Həqiqətən mi boşanmış qadın ikinci dəfə ailə qura bilməz? Baxın, bütün bəşəriyyət İslamın qadına verdiyi dəyərdən hələ geridə qalmaqdadır. Bəşəriyyətin gəlib çatdığı, praktik yolla çatdığı, hətta öndə gedəcək hissələr də qadına olan münasibət, hansını ki, İslam dini görür, geri qalmaqdadır. İslam dini qadının torpağa basdırılmasının qabağını ala bildi. İslama qədər qız uşaqlarını torpağa basdırırlar. Amma qadınların kimliyinin basdırılmağını hələ ki almaq mümkün olmayıb. Və günümüzdə İslam inancının ən böyük misli ki, insan ləyaqətinin torpağa basdırılmasını, o cümlədən xanım ləyaqətinin torpağa basdırılmasını, mən məcazi anlamda deyirəm, qabağa alınsın. Və bu günləri istər qadını bir alət edərək, şovlarda, marketinglərdə, cürbəcür bir növ vasitə kimi istifadə edib qadın ləyaqətinin alçaldılması da qadını həmən o yenidən torpağa basdırmadı. İstəyir hansısa belə oturuşmuş baxışlara görə qadının şəxsiyyətini alçaltmaqdır. İslamın baxışında qadınla kişinin insan ləyaqəti baxımından heç bir fərq yoxdur. Allah qatında İstər kişi, istər qadın insandır. İnsan olaraq ünvanlanır. Harada ki, Quranda insana müraciət var, həm kişiyə müraciət var, həm qadına müraciət var. Yəni, Qurandakı insana olan müraciətlər kimlərsə ola bilər, fikirləşə bilər ki, patriarxal baxışla ki, bu ancaq kişilərə aiddir. Elə deyil. Qadının ya kişinin Allah qatında dəyəri onların təqvasına görədir, onların mənəvi yüksəlişinə görədir. Buracanı belə. Qadının həyatında, kişinin həyatında hər hansı məsələdə iradəvi seçim olmalı. Ən mühüm mövzulardan biri ailə qurma.
Ailə qurarkən qadının özünün iradəsinin məhsulu olmasa, kəbinin hüquqi əsası yoxdur. Qadın İslamın baxımında iradə və əzm nümayiş etdirilən kişi kimi, yəni insan zadən iradəvi varlıqdır və Allah qatında buna görə cavab edir. Ailə qurularkən xanımın iradəsinin məhsulu deyilsə kəbin, onun mənəvi, şəri, hüquqi qüvvəsi İslam baxımına yoxdur. Bu, buracanı. İkinci məsələ. Təbii İslam ailə dağılmağına çox mənfi baxır, amma bu, qaçılmaz hallarda, dözülməz hallarda, istisna olaraq, xristiyanlıqdan fərqli olaraq, burada bu institutda mövcuddur. Başlanma. Bəli. Və bundan sonra da insanların yenidən ailə qurmağı, təbii o qaydalar rəayət olunaraq və s. buna da İslamın münasibəti yəni adekvatdır və təbiidir və normaldır. İslamın münasibəti mənfi olduğu mövzu istəyir kişinin, istəyir qadının fəsadlı həyat yaşamasıdır. Günaha batmasıdır. Burada da fərq qoymur qadına ya kişiyə. İstəyir kişinin Allahın razılığı olmadığı formada günaha batması, istəyir qadının, hər ikisi günahkar olur, hər ikisi günahkar sayılır, hər ikisi də Allah qatında cavab deyirlər. Yəni, istəyir kişi üçün xəyanət çox mənfi sayılır, istəyir xanım üçün xəyanət mənfi sayılır. Yəni, bu məsələlərdə böyük günah sayılır. Ona görə bu mövzularda amma mən başqa cəhət edim. Ailədə qız uşağı dünyaya gəlməsi bir rəhmətdir. Azərbaycan toplum bu mənada göstəricilər göstərir ki, bu onu göstərir ki, Azərbaycan toplumu bu mənada ya mariflənmə çox zəif gedib, bu anlamır ki, günahı kəbir eləyir, böyük günah eləyir. İlk köçlükdədir dünyada. Bəli, dəhşətlidir bu. Dəhşətli dərəcədə bu. Bu sahədə böyük marifçilik işi getməlidir. İnsanlar başa düşməlidirlər ki, onlar bu işi görərkən böyük günah eləyirlər. Dünənki aksiyaya gedib baxırsınız. Lazım bir aksiyalar, qadına çıxır. Düşünürəm ki, yəni, xüsusi bir rəyim, xüsusi bir münasibətim dünənki aksiyayla bağlı yoxdur. Düşünürəm, bu və ya digər mövzularda hər hansı bir rəy vermək üçün bu təbii bir prosesdir mi, nədir mi? Bununla bağlı mənim bu günə xüsusi bir rəyim yoxdur. Yəni, normal baxırsınız? Yoxdur. Bu, dünənki aksiyayla bağlı xüsusi bir rəyim yoxdur. Rəyim formalaşmayıb. Dəyərləndirmə mərhələsində. Ümumiyyətlə, qadın haqları məsələsində necə baxırsınız? İnsan haqları. İnsan haqları. Amma Azərbaycanda siz də bir qədər əvvəl dediniz ki, qabarıqdır bu problem. Qadınlar daha çox baskı altındadır. Və siz də gözəl bir ifadə işlədiniz. Kimlikləri bastırılır olar. Kişilərin də kimlikləri bastırılır. Kişilərin də əsgərlikdə olan bir gəncin də kimliyi bastırılır. Yəni, zorakılıq və şiddət toplumun bütün təbəqələrində özünü bu baş qaldırıb. İş yerində, idarələrdə də insanların kişili və qadınlı kimlikləri bastırılır. Məktəblərdə kimliklər bastırılır. Bağçalarda kimliklər bastırılır. Bu, ümum toplum problemidir. İnsana qarşı şiddət var. Bağçada bu, valideynin gözündən kənar bu şiddətlə qarşılanır. Məktəbdə bu şiddətlə qarşılanır. Və bu, ümumi bir prosesdir. Eyni zamanda da bunun başqa bir problemi tərəfi var. İstənilən tərbiyə, istəyir bağçada, istəyir məktəbdə, bir növ həm də bir tərbiyə icazə verib və verməmədən keçir. Söhbət fiziki şiddətdən keçmir. Bu günləri bizim həm də təhsil ocaqlarının problemlərindən biri budur ki, bu kimi mövzular ki, meydana çıxır, müəllim uşağın tərbiyəsi ilə məşğul ola bilmir. Müəllim yaxud direktor məktəblərdə əslində bir təhsil mühitinin hüzurlu bir abhavanın da və tərbiyə abhavasının da formalaşmasında da bir çətinliyi var. Bunun da başqa amili var. Çünki müəllim təbəqəsi, müəllim zümrəsi zədələnib. Müəllimin ləyaqətli bir həyat yaşama imkanları yoxdur ki, o şagird və tələbənin özündə o inamı hiss eləsin ki, mən tərbiyəsi ilə məşğul ola bilərəm. Qadın azadlıqları haqqında nə düşünürsünüz, İlqar bəy? Qeyd elədiyim kimi, düşünürəm ki,
Bu bir dənə özü özlüyündə, insanların bölməsi özü özlüyündə yanlış yanaşmadır. Yəni, hər bir insanın ləyaqətli yaşama hüququ var, özünü ifadə hüququ var, bu istər kişiyə və istər qadına aiddir. Məsələn, bəzən görürsən ki, 14-15 yaşında qızları məktəbdən çəkirlər, təhsil almasına imkan vermirlər. Mən sizə başqa söz deyim ki, ümumiyyətlə, məktəblərdə 7-ci, 8-ci sinifdən sonra olsa keyfiyyətli təhsil yoxdur. Yox, hər halda məktəb... Biz məktəblərdə keyfiyyətli təhsilə nail olmalıyıq və valideynlər də övladlarının keyfiyyətli təhsil almaqda seçimləri olmalıdır. İstəyir məktəblərdə, istəyir özəllərdə, istəyir liseylərdə, istəyir başqa seçim. Mühüm odur ki, valideyn övladının təhsilini düşünsün. Qız övladında. Həm oğlan, həm qız. Düşünürəm ki, Azərbaycanda ilk qız məktəbinin açılmasında iki böyük Azərbaycan ruhanisinin böyük xeyir duası ilə başlayırıb. Sonradan toplumdan böyük baskılar alsa da. Amma İslamın baxışını onlar ortaya qoymuşdu. Və Zeynalabdin Tağıyevin açdığı o qız məktəbinin 7 müçtəhidin möhrü və Azərbaycanda iki nəhəng mənəvi insanın, Mir Məhəmməd Kərim Qazı və Əbu Turab ağanın əslində bunların imzası ilə olmuş bir mövzudur. Və bu mənada bizdə deyə bilərik ki, ənənəvidir. Siz yenə cümə məscidində xütmələr oxursunuz? Xeyr, məscid 2004-cü ildən bəlli olduğu kimi bizim ixtiyarımızda deyil. Cəmaat? Mən öz imkanlarımız çərçivəsində çalışırıq. Real, virtual vasitələrdən istifadə edərək insanlara da xütbələrimizi, moizələrimizi də bölüşürük. Yəni, bu da bir müasir texnoloji ilə də çətin bir işdir. Yəni, bu da mümkündür müasir. Bəli, müasir dünyada bu da mümkündür. Bəli. İlqar bəy, son sual. Kimdir İlqar İbrahimoğlu? Bir saat ərzində mən bunu çözməyə çalışırdım müsahibimi. Onu kənardakı əzizlər, insanlar daha yaxşı bilər. Hər halda biz olmaq istədiyimiz Allahın razı ola biləcəyi, Allahın razılığını əldə etmək istəyən bir insan olmaq istərdik. Yəni, istərdik ki, Allahın razılığını qazana biləcək bir Allah bəndəsi olaq. Bundan böyük həyatda mənim üçün prioritet yoxdur. Bu reallıqda mümkündür mü? Düşünürəm, bu bütün reallıqlarda mümkündür. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun, təşəkkür.